Qonağımız isə hörmətli həmkarlarımızdan, qardaşlarımızdan biri olan futbolpress.az saytının əməkdaşı Faiq Tahirovdur. 23-cü turdan danışırıqsa, təbii ki, yenə sabah neçə oyundan bəhs eləməliyik. Bu oyuna bağlı da demək olar ki, bütün məqamlardan danışıldı. Söhbətlərin mərkəzində də təbii ki, hakimin idarəçiliyidir. Bərbad bir idarəçilik göstərdi Vüqar Həsənlərinin oyunda. Penaltilər, 4 qırmızı rəsmi şəxsdə nəzərə alsaq, 16 sarı oyundan sonra verilənlərdə nəzərə alsaq, 16 sarı vərəqə var idi. Sayılmayan təmiz qol var idi. Yəni bir oyunda olmamalı nə varsa sanki. Mümkün olan hər bir şey var idi qarşılaşmada. Və çox təəssüf ki, bunların bir çoxu yanlış qərarlar idi. Ona görə də həmin yanlış qərar deyirik. Düzdür, bax, insan amilidir. Hakim də səhv eləyə bilər. Hətta var olduğu çempionatlarda belə biz səhvlərin olduğunu görürük. Necə düşünürsən, burada qərəz var idi mi? Yəni, əsas qərəz olmasın deyə düşünürük, amma yekunda olsaydı, istənilən halda görüşün nəticəsinə təsir edən qərarlarda biz. Qərəz olsaydı, məncə konkret bir komandaya qarşı olardı. Çünki biz bu oyunda gördük ki, burada qarşılıqlı idi. Hər iki komandanın əleyhinə səhvlər var idi və sanki hakim bir qərarı ilə digərini sığortalayırdı ki, o da ən böyük səhvdir. Bu da çox böyük səhvdir. Özün də bilirsən ki, hakimlikdə ən böyük səhvdir. Əvvəldə sanki Honda'nın episodunda penalti təyin eləməklə hakim bəlkə də inanmadı, özü də tam əmin olmadı təyin etdi həmin penaltini və bundan sonra artıq o təkrardan görürdü ki, orada var idi. Var idi, amma ola bilər ki, hakimin öz psixologiyasında ola bilər ki, tam olaraq əmin olmayıb, sadəcə verir və bundan sonra hadisələr necə cərəyan etdi, hamımız yaxşı bilirik. Yəni, əslində hər şey oyunun ipini 3-cü dəqiqədə Stankoviçə verdiyi sarı vərəqə ilə artıq itirmişdi. Çox tez başladı hakim xəbərdarlıqlara. Özünü göstərməyən. Çünki yəni, ən yaxşı hakim özü görünməyən hakimdir, belə təbii, bir ifadə var. Amma biz gördük ki, artıq 3-cü dəqiqədən sarı vərəqə, 20-25-ci dəqiqədə 3-4 sarı vərəqə var idi artıq oyunda. Və bundan sonra həmin penalti episodu, ardınca isə hakim səhvlərinin sığortalanma prosesinə, belə dırnaqarası sığortalanma prosesinə başladı. Cəmi oyuncusunda olan, kənarda olan çovluğa görə penalti təyin elədi. Ardınca yenə mübahisəli bir penalti, sağlamayan qol və bundan sonra artıq oyun demək olar ki, idarə olunmaz hala gəlmişdi. Təmkinin təmkinsiz davranması. Bunların hamısı, yəni ümumi götürəndə Sabah Neftçi, yəni bu afişa bizə böyük bir gərginlik vəd eləmirdi. Əslində çünki əvvəlki oyunlarda biz lider, görürük ki, hardasa liderlərdən biri və outsiderlərdən biri olan qərarlaşan bir komanda idi. Əvvəlki amma xatırlayırsansa buna qədər də Sabah və Neftçi komandası arasında belə bir gərgin olan bir oyun. Bir dəfə həmin stadionda məhz olmuşdu. Orada daha çox azarkeşlər qabarmışdı. Yəni onların etirazları var idi. Stadiona bəzi xətər də yetirilmişdi. Amma ümumiyyə götürəndə sırf nəticələr baxımından Neftçi həmişə Sabahdan çox üstün olub və buna qədər cəmi statistikada bunu deyir. Yalnız bir heçəsi var idi. Hətta 3 gol vurmuşdu cəmi. Cəmi 3 gol vardı. Yəni bütün bunları nəzərə alanda gözlənilən o idi ki, Neftçi rahat bir futbol göstərəcək. Ümumiyyətlə bir gərginlik ehtimalı yox idi oyunda. Amma hakim sanki özü bu gərginliyi yaratdı maçda və bundan sonra da bunu yığışdıra bilmədi. Bu təyinat səncə doğru idimi? Yəni belə bir oyuna nəzərə alaq ki, Neftçi və Qarabağın son turlara yaxın daha çox məsuliyyəti olur oyunlara, final gözü ilə baxılır və belə oyunlara təcrübəsiz deməyək, nisbətən daha təcrübəli hakimlərin təyinatı daha yaxşı olardı nəinki bu cür. Mən ümumiyyətlə fikirləşirəm ki, yəni xüsusilə bu məqamda son həlledici çempionlar üçün həlledici oyunların keçirildiyi dövrdə Neftçi və Qarabağın oyununa ən yaxşı hakimlər təyin olunmalıdır. Ən yaxşı hakimlər, amma bizdə barmaqla sayılacaq qədərdir. Yəni, ittifaq ki, iki hakim varsa belə, həmin o iki hakimi, yəni növbə ilə bir gün bir oyun Qarabağ, bir oyun Neftçinin oyuna təyin etmək lazımdır. Məsələn, bugünkü kubok oyunlarına baxsaq, FIFA referiləri, Elçin Məsevilə, Əliyar Ağayev, çünki bu oyunlar vacibdir. Yəni, finalın taleyini həll edən qərarlar verilməlidir. Bir tərəfdən yaxşı ki, yəni bu Qarabağlı oyuna şamil olunmur bu cəza. Eyni zamanda Sumqayıtlı oyuna da şamil olunmur, keçmiş komandasına qarşı. İki daha çətin oyuna şamil olunmur. Ola bilər ki, yəni sırf bu rəqiblərlə qarşı bəlkə də çox hiss olunmasın. Amma ümumiyyətlə, hər halda baş məşqçinin texniki zonada olmasının əhəmiyyəti başqadır. Amma elə bir dönəmdə futbolu izləyirik ki, azarkeş yox, tribunada olacaq, texniki zonaya yaxın tribunada olacaq və istənilən belə deyə iradı, tapşırığı eşidiləcək futbolçular tərəfindən və texniki zonada da bu işin öhdəsindən gələ biləcək heç də zəif gələ bilməyən, belə deyək, yaxşı səviyyədə özünü göstərən bir mütəxəssis olacaq söhbət. Ondan heç də aqressivliyinə görə geri qalmayan Seymur Rəhmov. Seymur Rəhmov bir-birinə oxşayırlar, yəni xasiyyəsdə də bu iki mütəxəssis. Mənim yadıma gəlir, kubokda sənin önəsi Qarabağla bir neçə əvvəl Sumqayıtda işləyəndə hər ikisi
Qarabağla düşmüşler ve həmin vaxt Samir Abbasov düşərgədə yox idi. O məşqçiliyinə bağlı kursa getmişdi. Bu zaman komandanın oyunu Seymur Rəhimov çatdı ve Sumqayıt mərhələ keçdi. Ola bilər ki, yenə əks effekt versin ve daha yaxşı nəticələr göstərsin komanda. Herhalde görəcək. Qarşıdakı oyuna toxunaq. Keçlə Neftçi maçı mayın 3-də saat 18:00-da olacaq. Bu oyun ərəfəsində vəziyyət. Səncə Neftçi bu ağır dönəmdən çıxa biləcək mi, toparlana biləcək mi? Necə düşünürsün? Neftçinin gələcək oyunlarına baxanda, yəni əslində ağır dönəm demək biraz çətindir. Daha az futbolçunun oynaması deməkdir. Yəni bu bəlli bir həqiqətdir. Çoxsuna şans düşmür. Amma yəni sırf Neftçini əgər götürsək, mənə elə gəlir ki, bu mövsümki potensiala görə həmin o gənc futbolçuların bir neçəsini biz növbəti mövsüm Premier Liqa klubunda görəcəyik. Yəni bunu ehtimal eləyirəm. Bugün Kubokun cavab maçları olacaq. Az öncə bu məsələyə qısaca toxunduq. Qarabağ Sumqayıtla Zirək Keçlə ilə qarşılaşacaq. Sumqayıt Qarabağ maçında qolsuz bərabərlik qeydə almışdısa, Zirək səfərdə vacib qələbə ilə dönmüşdü. 2-1 hesabı ilə qalib gəlmişdi. Sürpriz, sensasiya gözləyirsən mi? Sensasiya gözləmirəm. Yəni hazırki vəziyyət hardasa Qarabağ Zirək finalına doğru aparır. Sensasiya əslində bəlkə də Sumqayıt Qarabağı keçə bilərdi, amma bu situasiyada mən inanmıram belə olsun. Çünki biz əvvəlki oylara baxanda Sumqayıt yəni öz meydandakı maçlarda Premier Liqada heç-heç etmişdi, amma səfərdə böyük hesablarla uduzmuşdu. Bir oyunda 6, bir oyunda 4 top buraxmışdı. Yenə də mən belə gözləyirəm ki, böyük müqavimət, bəlkə də müqavimət göstərəcək, amma istənilən halda Qarabağ mərhələni keçən tərəfi olacaq. Digər tərəfdən biz fikirləşək ki, müəyyən bir söz atışması da olmuşdu ilk oyundan sonra tərəflər arasında və yəqin ki, Qarabağ tam gücünü bu dəfə meydanda qoyacaq. Zirəyə gəlincə isə, yəni biz bu komandanın nəticəni necə saxlaya bildiyini dəfələrlə görmüşük. Rəşad Sadıqov da debüt mövsümündəcə alışıb yanır bir uğur əldə etmək üçün. Kubok yarışının finalına çıxsa artıq Avro Kuboklarda iştirakı təmin edəcək. Eyni zamanda bir titul qazanmaq, titulla mövsümü bitirmək kimi bir şansı var. Çox əhəmiyyətli, çox böyük bir start olardı Rəşad Sadıqov üçün. Keçlə də ilk oyundakı üstünlüyü əldən verdikdən sonra indi heç minimal hesablı qələbə də bu komandaya kifayət eləmir. Ən azı 2 top vurmalıdır. Qollar vurmalıdır ən azı. Bəli, toplar daha çox qol vurmalıdır. Yəni bu baxımdan mən inanmıram ki, Zirə bu cür üstünlüyü əldən versin. Bir qədər də mövsümün qalan hissəsinə toxunaq. Neftçinin ardıcıl 4 maçda, o qış fasiləsi yoxdur, 3 həftəlik fasilədən sonra ardıcıl 4 oyunda 7 xal itirməsi heç də yaxşı göstərici deyil. Çempionluq yarışında ağır zərbə. Düzdür, Qarabağda 4 oyuna xal itirdi, amma 5 xal itirdi. Və vəziyyət elə gətirib çıxarıb ki, hazırda xal fərqi 3-ə bərabərdir. Və Neftçi bütün bunlara rəğmən hələ də çempionluq şansını qoruyub saxlayır. Bu xal itkilərini nə ilə əlaqələndirirsən və səncə sonuncu tura qədər, Neftçi Qarabağ maçına qədər Ağqaralar bu intriqanı qoruyub saxlaya biləcəklərmi? Hal-hazırda yenə də hər şey Neftçinin öz əlindədir. Yəni. 4 oyunda formal olsa da şablon 4 oyunda qalib gəl və çempion ol. Yəni bu mövsümü mən bənzədərdim Bordinin Neftçidəki ilk mövsümünə. Həmin vaxtda qış fasiləsinə qədər böyük üstünlüyü var idi. Sonra da müəyyən turlara qədər bir üstünlüyü var idi. Təxminən elə 24-25-ci turlarda artıq başladı Qarabağda geri düşməyə komanda və görünür ki, sadəcə sanki psixoloji olaraq buna hazırlaşa bilmirlər. Və xal itkiləri də yenə bununla bağlıdır ki, komanda bəlkə də özünü çempion kimi görmür. O da bu baxımdan ardıcıl xal itkiləri yaşandı. Düzdür, bəzi şanssızlıqlar da var. Rəqiblər bəlkə də elə periodda Neftçi olaraq rəqib olur ki, həmin komandalarda mütləq xal və ya xallar lazım olur. Bu da komandaya böyük bir çətinlik yaradır. Qarşıdakı oyunlara gəlincə isə, yəni Neftçinin 4 oyunda qələbə qazanması təbii ki, biraz inandırıcı deyil. Hətta mən deyərdim, heç Qarabağında qarşıdakı oyunları zəmanətli deyil ki, yəni hər iki paralel komanda... şəkildə müqayisə aparsaq, Neftçiyə ən çətin, münasib olmayan rəqib kimi görürsən, Qarabağın rəqibləri arasında eyni vəziyyət kimi şamil olmalı? Məncə Qarabağın 2 çətin oyunu qalır, Neftçinin 1. Yəni sırf Neftçi Qarabağ oyunu çıxsa, yəni qalan 3 maçı nəzərə alsaq, Neftçiyə 1 çətin oyun qalır. 1 çətin oyun Sumqayıtla oyun. Qarabağla düşünmürsən. Yox, yox, ona qədər. Qalan 3 rəqiblə qarşılaşmaları deyirəm. Neftçinin Sumqayıtla oyunu çox çətin olacaq. Aydın məsələdir, bəli. Onsuz bu mövsümki nəticələrə də baxanda görürük ki, qol vura bilmirik, qələbə qazana bilmirik və s. Sumqayıtla daha çox evdə pis oynayır Neftçi. Səfərdə daha yaxşı nəticələri var, amma yenə də
mənə elə gəlir ki, asan olmayacaq. Onu da nəzərə almalıyıq ki, Sumqayıt özü də 3-cü liqanın mübarizə aparır və onlara da hər xal çox vacibdir. Evdə maksimum müqavimət göstərəcəklər və bəzi səhvləri olur, bəli. Amma ümumiyyətlə pis futbolçu deyil axı. Kifayət qədər də yaxşı oyunları da olurdu. Milliyə də namizədlər siyasındaydı. Və indi ondan sanki belə görünür ki, Honda'ya görə imtina edib baş məşqçi. Honda'nın çıxışını ümumiyyətlə necə dəyərləndirirsən? Honda kömək eləyə bilirmi Neftçiyə? Statistik göstərici onu deməyə əsas verir ki, 4 oyunda meydana çıxıb və bu 4 oyunun yalnız birində Neftçi qalib gəlir. Və bir də gol vurub sayılmayıb. Çox təəssüf. Yəni ümumiyyətlə Honda təbii ki, əvvəlki futbolçu deyil. İndi o enerji bəlkə də yoxdur, biraz da ləngilik var. Bəzi oyunlarda biz görmüşük, topu qəbul edir, cərimə məcrasının daxilində bir oyun mənim yadıma gəlir, zərbə indirə. Əvvəlki onda olsaydı, tezliklə zərbə indirədi və bəlkə də qol olardı. Amma bir qədər ləngir, vartı müdafiəsi topu ana ayağına çıxardı. Cərimə zərbəsini çıxardı. Də əvvəlki tək icra edə bilmir, iki dəfə biz bunu görmüşük. Həmin zərbələr də sanki yoxdur, uzaqdan vurduğu zərbələr. Yəni bu baxımdan, amma ümumiyyətlə götürəndə hər toxunuşunda bir klas hiss olunur. Yəni ötürmələri Qəbələ ilə oyunda bu adam nə qədər ötürmək etdi, yəni sadəcə dəqiq bir zərbə vardı. Qəbələ maçında yəni nələr etmirdi? Yəni çox əla bir dirijorluq göstərirdi hücumda, yəni möhtəşəm ötürmələri vardı, sadəcə tamamlamaq lazım idi ki, bu alınmırdı. Yəni yaxşı oyunlar da olur, bəzi həmin o mənfi məqamlar da var. Ümumiyyətlə, biz Honda haqda pis danışa bilmərik bu səviyyə futbolçu haqda, amma yenə də həmin o komandanın balansını bəlkə də biraz pozur, sualı bu formada qoyacağım. Bəlkə də Neftçi azarkeşlərinin ürəyincə olacaq bu sual. Əslində Honda'nın hələ ki qol vura bilməməsi, məhsullar ötürmə eləyə bilməməsi və Neftçinin o çempionluq intriqasını qoruyub saxlaması son tura qədər əgər bunu bacarsa, final maçında bəlkə səhnəyə çıxacaq o vacib oyunda. Neftçi Qarabağ maçı meydanda Honda'dır. Səncə bu böyük üstünlük ola bilərmi Neftçi üçün? Biraz keçmişə baxaq. Marat İsmailov Qəbələdə oynayırdı və bu komanda kubokun finalına çıxmışdı. Əlavə vaxtda səhvləmsə qol vurmuşdu. Ona qədər də yaxşı futbol oynamırdı, amma əlavə vaxtda qol vurdu və penaltılar seriyasını səhvləmsə daşıdı komandanı. Ola bilər ki, bəlkə də indi Honda da həmin o ssenarini təkrarlasın. Ola bilər ki, bir maçda hələ ki üzü ona gedir. Bir maçda bir hərəkət ilə gol vurmayıb məhsullar ötürmək yoxdur. Əvəzində 3 sarı verəcək. Elə diqqət mərkəzinə düşüb. Bir də penaltı və hələ də Neftçinin çempionluq şansı var. Şansı bu bağlılıq var abi. Və bəlkə də bu belə məqamlar olur, yəni bir qəribə də olsa belə məqamlar olur. Ola bilər ki, bəlkə də son oyunda bir hərəkəti ilə nəticəyə təsir eləsin və bir hərəkəti ilə səhnəyə çıxıb komanda çempion eləsin. İndi hər şey mümkün. Qəribə səslənəcək, bir oyunla Neftçinin çempion olub gedəcək ölkəsinə, Yaponiya millisinə. Ola bilər. O da yəni o möhtəşəm bir əlbəttə ki, özü üçün də möhtəşəm olar. Yəni futbol tarixində də bir qəribə bir hadisələr var. Qəribə bir hadisə. Yəni 2 ay oyna, heç nə yadda qalma, gəl final maçında fərqlən, oyna möhürünü, damğanı vur və ayrıl klubdan. Bəlkə də çox realdır deyil əslində bu biraz. Yəni yenə deyirəm, o bağlılıq fantastik bir şey olardasa onu aparır kimi görünür, aparırmış kimi görünür. Ola bilər, yəni belə qəribə hadisələr biz futbolda görmüşük.